Azersu'nun deməli bir borcu yaranıb, mən oxumusuz, oxumamısınız. Azersu demək, sən demə, bizim hər gün suyun qiymətini bağlaşdıran Azersu. Tural bəy, Azersu deyir hesabatına çıxlayıb, deməli yazıblar ki, zərər 7,8 milyard manatı ötüb. 7,8 milyard manat. Mənim bizim bu jurnalist həmkarımız Xaqani Səfəroğlu deyir ki, bu Azərbaycan dövlət büdcəsinin az qala yarısına bərabərdir. Və dəhşətli rəqəmdir, bu qədər ziyan mı olar? Deyir, cəmaat bəyim hamamda müftə çimir. Bəs hamam pulu hara getdi? Həqiqətən də bir dində bir mərdə də hesab sayğac az qala, məsələn gedirsən evi qeydiyyata almırlar. Evi ünvan vermirlər, amma hamısında sayğac var. Hər şeyin sayğacı var. Suyun sayğacı var, qazın sayğacı var, işığın sayğacı var. Bu daha cibə gedir mi? Yəni bu mən sizə deyim də, o gün mən Azərsuyun hesabatı deyən məlumatı da oxudum. 25% suyun itkiyə getdiyini yazıblar. Yəni baxın, bütün Azərsunun içməli su təchizatı yoxdur. Yəni Bakı filan hansı ki onu o kub metrinə görə bizdən pul alırlar, litrinə görə. 25% sizcə 25% itkiyə getmə bilirsiniz nədir? 3 metrdən bir turba deşiyi olmalıdır, oradan su sızmalıdır. Və yaxud da ki açmalısan turbanın ağzını, 4-də 1-i deməkdir. 4-də 1 su necə itkiyə gedə bilər? İtkiyə filan getmir. O gedir. Ay sağ olun. Gedir məsəl üçün hektarlarla bunun istixanası var. Məsəl üçün orada işlədir aylıq məsəl üçün 10 min manatlıq su deyir, 3 min məbir qalanını boş verir. Belə gedir. Yəni 8 milyardlıq kəsir varsa, 8 milyardın o deməkdir ki, 6 milyardı Qorxmaz Hüseynovların villalarındadır. Olan mavinlərinin villalarındadır. Qorxmaz Hüseynov nə ilə alıb bu boyda villanı? Bax, görün çıxartdılar da işdən. Əvəzsam işdən çıxartdım, mənə işiniz olmaz. Bir araşdırın da. Bir görün nədir, nə deyil, bu nə ilə tikib, hardan alıb? 8 milyard nə deməkdir? 8 milyardı 100 manatlarla mən həmişə bundan misal tırlara yüksələsə 8 tır pul eləyir. 8 tır yüzlük bizim 100 manatlıq pul eləyir. Yəni bu necə ola bilər bu qədər kəsir olsun? Sokar elan eləyir, neçə milyard kəsir. Azal elan eləyir, neçə milyard kəsir. Bizdə bu necə olur? İnsanların az qala udduqları oksigenə görə də pul ödəyirik. Düzdür, sayğac qoyurlar az qala havaya da. Amma bütün dövlət strukturlarda ziyanı işləyir. Bu necə ola bilər sizcə? Baxın, dünyanın ən bahalı bileti Azərbaycanda satılır, azal ziyanla işləyir. Dünyanın ən bahalı suyunu biz işlədirik. Hətta rayon yerlərində bilirsiniz, kanalizasiya pulu alırlar. Deyir, qardaş, bu kanalizasiya yox, deyir, bizim kənddə kanalizasiya, hansı kənddə kanalizasiya var? Orada kanalizasiya suyu pulu alırlar insanlardan. Azərsu ziyanı işləyir buna baxmayaraq. Nə bilim, qaz təchizatı Azərqaz ziyanı işləyir. Azəristilik təchizat Bakıda ümumiyyətlə şeydir, o ziyan. Biz nədir? Elə bizdən alırlar. Amma bu gedib büdcəyə çatmır. Niyə? Arada kim var o? Bizlə büdcə arasındakı o məmur təbəqəsi o pulu neyinir? Hara gedir o pullar? Yenə borcu bizə qalır, yenə ziyanı bizə qalır, yenə altını biz çəkirik. Mən düşünürəm ki, bu ölkə biraz format olunmalıdır. Sözün bütün mənalarında bu sistem format olunmalıdır. Dünyanın hər yerində məmurlar, hakimiyyətdəkilər yiyirlər. Bu öz yerində. Yəni qazanırlar da sizin kimi, mənim kimi, adi Azərbaycan vətəndaşları kimi yaşamırlar. Amma bu dərəcədə yox da. Yəni ki, bax, məsələn, alır özünə bir dənə maşın alır. Da bizim görməmişlər kimi Bentley, nə bilim, Maserati, nə bilim, Volkswagen görməmiş, traktor boyda maşınlar alırlar. Göyçək, onsa Bakın küçələri dardır. Və əşi kimi də nömrələr də verə bilirsiniz. 3 rəqəm, eyni hərif, eyni, bir nə olub ha kişi, adama deyilən nə olub? O vaxtı bizdə şiddi deyirdilər o vaxtı belə şeylərə, adam məsəl üçün bir kasıb quruqdur, orta hamı kimi, birdən biri orada gəlib nəyəsə deyilən nə olub, nə görməmiş deyilirsiniz. Nə görməmiş deyilirsiniz, nə olub, hardan qazanmışsınız, bahalı nömrə, bahalı maşı, kimə göstərsiniz? Nömrələri bir maşı. Hansı gününüzə, hansı halal çörəyinizə eləyirsiniz, ha kişi? Biraz vəhşi olmayın, biraz görməmiş olmayın. Cavan-cavan stül-stül uşaq 25-26 yaşı var, 500 minlik maşında gəzir, belə. Sən mi qazanmışsan, ha? Oğru atanın oğru evladısan, nə ilə fəxr eləyirsiniz? Hansı gününüzdən fəxr eləyirsiniz? Biri, nə bilim, o restoranda xərclədiyi çəkin şəklini çəkin. Atır, bir maşının zadın bir villasına görməmişlər oğrular bəstirin də bu xalqı nəyə qaldırırsınız, nəyə qıcıq eləyirsiniz, nəyə sövq eləyirsiniz, qalxsınlar sizi elə o bahalı maşınlarınızın içində yandırsınlar, yoxsa elə bahalı villalarınızı başınıza uçursunlar, nə istəyirsiniz?
Oğurlamı siz olmasa, oğurluğunuzdan utanın, xəcalət çəkin. İnsanlar çıxır efirlərdə, aparıcıların bütün günü yanında dilənirlər balalarına görə. Sonra onu aparıcılar heç onlara da vermir. Siz de durmuşsunuz, deyən olmaz. Biraz vəhşiliyində, biraz görməmişliyində həddi hüdudu olar. Baxın, bizdə kişi deyəndə Zeynal Abdin Tağıyev yada düşüb, Musa Nağıyev yada düşüb. Kişili o deyil, sən pul qazanasan, mənim köynəyimin qiyməti 2000 manatdır. Kişili o deyil, kişili odur ki, sən deyilə neçə ailəyəsən aylıq yardım edirsən, neçə tələbəyəsən təhsil haqqını verirsən, neçə xəstəni müalicə elətdirmirsən, neçə evsiz eşiksiz yetimə, yesirə ev tikmisən. Bax, bu kişilik bundandır. Neçə dən bina tikib demirsən ki, mən bunu verirəm, məsələn, imkansız adamlara. Düzdür, kişilik bundan ölçülü. Ona görə Zeynal Abdin Tağıyevə kişi deyirlər, Musa Nağıyevə kişi deyirlər. Niyə? Çünki eləyiblər. Yoxsa ki, mən pulum var, filan var, olsun da. Sabah ölüb gedəcəksən torpağın altında, pulu da ya kürəkən yiyəcək, söyəcək sənin məzarına, ya da gəlinin yiyəcək, söyəcək məzarına da. Yəni, hansı gününüzə bu millətə belə acıq verirsiniz, filan verirsiniz?